Bugün Azərbaycan energetiklerinin peşə bayramıdır. Müstəqillik dövründə tikilən ən böyük elektrik stansiyası həm də onların əməyi ilə ərsəyə gəlir və gələn il istifadəyə veriləcək. Tikintiyə xarici şirkətlər nəzarət edir. Stansiya yeniş versiyasının yeniş yerlərinin yaradılması baxımından da mühüm əhəmiyyət kəsb edir. Bura müstəqillik dövründə tikilən ən böyük elektrik stansiyasıdır. Təməli fevral ayında qoyulan stansiya gələn ilin sonunda istifadəyə veriləcək. Mingəçevirdəki Azərbaycan İstilik Elektrik Stansiyasının ərazisində inşa olunan yeni 1280 megavatlıq elektrik stansiyasının tikinti işlərini Azərbaycanın ixtisaslaşdırılmış yerli şirkətləri həyata keçirir. Artıq stansiyada 4 qaz turbininin, generator və qazların bünövrə, betonlama işləri yekunlaşdırılıb. Tikintiyə İtaliya və İspaniyanın layihələndirmə şirkəti nəzarət edir. Azərenerji adına sahada görmüş olduğunuz tüm altyapı, üst yapı, tikinti işleri, borulama, elektrik, bu santralin devreye alınana kadarki süreçte her aşamasında biz nezarette bulunacağız. Umuyoruz ki bu proje bitiminde de yine aynı şekilde herhangi bir iş kazası yaşamadan ve Avrupa standartlarına, ulusal standartlara uygun olacak şekilde bir santral inşa edilecek. Hazırki mərhələdə ərazidəki körpü genişləndirilərək yenidən qurulur. Paralel olaraq enerji bloklarının buxar turbinlərinin modernləşdirilməsi, eləcə də köməkçi avadanlıqların yenisilə əvəz edilməsi işlər aparılır. Azərbaycan İstilik Elektrik Stansiyasının 7 və 8-ci bloklarının modernizə edilməsindən sonra həmin o iki blok bu elektrik stansiyasına inteqrasiya ediləcək və burada istehsal olunan elektrik enerjisi, deyək ki, 1280 megavat burada istehsal olunur və burada işlənilən qazdan çıxan belə deyək, buxar vasitəsilə o iki ədəd turbin işlədiləcək. Yəni orada artıq qaz yanmayacaq və nəticədə 1880 megavat elektrik enerjisi alınacaq. Artıq elektrik stansiyasının tikintisində istifadə olunacaq qaz turbinləri və generatorlar gəmi vasitəsilə Azərbaycana göndərilib. Yeni tikilən stansiya Azərbaycan İstilik Elektrik Stansiyasının mövcud 7-ci və 8-ci blokları ilə əlaqələndiriləcək. Bu isə ildə 800 milyon kubmetr qaza qənaət etməyə imkan verəcək. Yeni stansiyanın tikilməsi təbii qaza qənaət etməklə yanaşı əlavə generasiya güclərinin yaradılmasına, enerjiyə artan tələbatın qarşılanmasına və regionda yeni iş yerlərinin açılmasına da təkan verəcək. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Mingəçevir.